bahalıqdandır. Çörək bahası baha, un bahasından da əlavə sərhəd bölgələrində əskərlərimiz ölür. Bu qədər bahalıq olar. Heç olmasa qiyməti maaş var. Çörəyin qiyməti qalxdı. Çox pis, çox pis. İndi necə dolanırsınız? Çox pis. Gündə ümumiyyətlə sizin aylıq məvacibiniz? Aldığımız maaş dərmana yetmir. Valla, dərmana yetmir. Dərman o qədər bahadır ki, heç kar deyilənmir adamlara. Gəlirlər. Heç nə, bahalıqdan narazı. Ailədə neçə nəfərsiniz? Ailədə 4 nəfərim. Salam ələyküm. Salam, salam. Şükür Allah, sağ olun. Səhsət Trafiyyə Nazirliyi ilə əlaqədər nəsə qəbula düşmək problem var, köməkli göstərir. Gedək köməkli göstərir, gəl. Bahalıqdan istəyirəm. Gedək danışaq. Bahalıqdan istəyirəm. Səhsən mən, sizə bağıram oraya. Çörək baha. Məsliyə bayan görmək baha. Girməm olmaz, girməm olmaz. Mənə bir belə yüz yerə yazmışam, hər yerə məktublar cibimdədir. Bilirəm, bilirəm. Baxan yoxdur, bilmirsiniz də. Gəl onu da bax. Bu məktublar hansı cibimdədir? Onu ver mənə. 50 istazı, 30-40 istazından mənə meyvetirəm. Gəl, gəl, gəl. Medal üçün düşün verirlər. Çörə baxar, çü baxar, qat baxar, içi baxar. Bir yaq acından ölürlər. Bir dəfə bahalaşdırlar 10 manat, qaldırırlar 100 manat. Elə olmaz, bax. Her yere yazmışam, hiç kim bakmıyor. Bunlar bakmadı, niye bakmıyor? Bu dergide gelirim ben size. Ne emeği yeter almış ki? Ben pusuz muacı olmamıştı, ben kesmedim bunu. Özüme 10 kitap geldi, şairim, jurnalistim. Manlarım hakkında kalsın, ben emeği veriyorum. Öyle diyorlar. Gel abi, gel, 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 bakacaklar, bakmıyor. Gel, gel.